Konqoda meymun çiçəyi epidemiyası yayılmaqda davam edir. Bu il adı çəkilən ölkədə meymun çiçəyi xəstələrinin sayı 15 mini keçib, 500-dən çox insan dünyasını dəyişib. Bu barədə ölkənin Səhiyyə naziri Samuel Roger Kamba məlumat verib. Nazir əlavə edib ki, virusa yoluxan xəstələr ölkənin bütün 26 əyalətində müəyyən olunub. Qeyd edək ki, Afrikada meymun çiçəyinin yayılması ilə bağlı səhiyyə sahəsində fövqəladə vəziyyət elan olunub. Bu arada bir neçə Afrika ölkəsində yayılan meymun çiçəyi virusunun daha yoluxucu variantına ilk yoluxma halı İsveçdə qeydə alınıb. Bildirilib ki, bu Afrika qitəsindən kənarda diaqnoz qoyulan ilk hadisədir. Xəstə virusu Afrikanın böyük epidemiya olduğu bölgələrindən birində yoluxub. Həmin şəxs Stokholm xəstəxanasına kömək üçün müraciət edib. Həkimlər onu meymun çiçəyi virusunun daha yoluxucu variantına yoluxduğunu təsdiqləyiblər.